Dostlar, aziz vatandaşlar, ben bu sorunuzu sualdan başlayıp devam edeceğim bugünkü verişimizi. İsi boş bomba meselesi Elçin Alıoğlu'nun. Gelin göre Elçin Alıoğlu bunu hadise keşfedeyip. Dinç insanlar katletir ama niye baş verir ben onu size deyim. Problem nededir? İsrail, bak bilmirəm, bu bizim medyada səslənib ya yox, mən gördüyümü deyirəm sizə, oxuduğum və eşitdiyim yox. İsrail hərbi hava qüvvələri hər hansı bir hədəfi vurmazdan əvvəl həmən hədəfə içi boş aviabomba atır. Tamamilə içi boş. Sadəcə bir dəmir parçası. Həmin dəmir parçası düşür həmən hədəfə, binanın damına, eyvanına və bu artıq xəbərdarlıqdır ki, 2 dəqiqə, 5 dəqiqə, 10 dəqiqədən sonra bu evi vuracaq. Çıxın oradan. Bax, bu xəbərdarlıq İsrail Hərbi Hava Qüvvələrinin yazılmamış qanunudur. Dan deməli dostlar, Elçin Alıoğlu'nun iddialadığına görə bu İsrail hərbislərinin qan qanununu bu oxumayıb, eşitməyib, bu görüb öz gözüylə. Hələ də bəlli deyil ki, mən gözləyirəm, görürüm, harada Cavirə Zəkarda görübdü bu. Bu harada görüb bunu? Göydə pilotun yanında mı görüb? İsrail bilmirəm. Müdafiə Naziri baş qərargahında görüb bunu, yoxsa başına bomba düşəndə Fələstində görübdü ki, sən demə bu dəydi başına, bunun bomba boşuymuş, partlamadı, bir şey olmadı. Dostlar, əsəm vətənlər, bu şeylərə mən niyə diqqət edirəm? Çünki mənim xalqım aldanmağa meyillidir. Və bütün aldanmağa inanırıq hər şeyə. Hər şey inanırıq. Onu da görəm mən bu mövzunu gündəmdə saxlayıram ki, sən biləsən ki, hətta dünyanın gözü qarşısında baş verən bir hadisə ilə bağlı həm dünyanı Biden səviyyəsində allatmaq olur. Ay ki, utanmadan, çəkinmədən, Amerikanın prezidenti yalan danışır. Ki, 40 dəfə adamın başı gəziblər. Baxın, ha, siz, bu prezidenti deyə yalan danışmaz. Bu Amerikalı deyə belə şeyə inanmayın, ha, say millət. Mən bu demək istəyirəm. Yalan ən yüksək səviyyədə deyilir. Amerikanın dünyanı idarə edən bir dövlət, onun başçısı yalan danışır. Ki 40 nəfərin uşağın başını kəsdilər. Amma o indi sağ olsun, geç olmasa, Ərəstin bəy dediyi kimi 3 saatdan sonra təksib eləyiblər. Amma bizimkilər durmurlar ki, Kamran Həsənli 40-ı yüzə qaldırır, Elçin Alıoğlu yeni kəşf eləyibdi. Bu xəbərdarlıqla bağlı nə demək istəyirəm sizə? Mən araşdırdım bu məsələləri. Deməli, düşmənin xəbərdarlıq etmə metodlarından bir neçəsini sizə sadalayacağım mən. Vaxtı iləsi bundan sonra görmüşsünüz siz. Bunların biri vərəqlər yaymaqdır. Vertolyotlarla, təyyarələrlə vərəqlər yayırlar. Ki, çamaq göydən vərəq tökülür, götürüb oxuyurlar. Xüsusilə bu, ən çox tədbiq olunan bu metod İkinci Dünya müharibəsi zamanı tədbiq olunubdur. Bir dəqiqə zəng gəlib İrkutskadan. Alo! Alo, salam Qurban bəy. Salam Elşan bəy, bu nefir dəsi qardaş. Salam, salam. Qurban bəy, mənə bir şey maraqlandırır. Bu, indi İsraildən, Fələstindən gedir söhbət, kimin tərəfində duraq, nə tərəfində duraq. Bu, bizdə indi bir müharibəni qalib gəldi. Bu torpaqlarımızı azıq elədi, hamısın. İndi buna mən də razıyam, fərq edirəm mən də. Bu, axırıncı bir süt qalıb müharibədə dedilər ki, Ermənilər ağ bayraq qaldırdı. Bu ağ bayrağı görən oldu bir dənə. Valla o vaxt yayıldı belə kanallarda materiallar ki, tank üstə gedirlər ağ bayrağına. Sonra aydın oldu ki, ağ bayraq kaldırıb bizimkiləri pusquya salıblar. Bizim o xüsusi təyinatlıların bir çox hissəsi məhz orada məhv edilibdir. İndi onu mən də bilirəm. Mən bütün kanallara baxıram internetdə. O ağ bayrağı görmədim. Ancaq ki, bu bizim öz qardaşımız, bu vətən uğrunda canın qoyan Röşən Cavadov 92-ci il idi, 93-cü il idi. Bəli, ağ bayrağı qaldırmışdı, bəli. Bakıda ağ bayrağı qaldırdı, bütün Azərbaycan gördü. Bəli, bəli, bəli. Ona öz millətimizə ağ bayrağı qaldırdı ki, biz təslim oluruq. Əmr verildi ki, qırın hamısı. Bəli. Bunu niyə tərəfində durmuruq? Biz durmuşuq Yahudinin tərəfində duraq, yoxsa Fələstinin tərəfində duraq. Eşk olsun sizə. Eşk olsun. Mən bir dənə maraqlandım. O gündən bugünə mən
ürəyimi dağlayan budur ki, bu Azərbaycanın milli qəhrəmanı, qəhrəman oğlu vətən uğrunda canım verən, torpaqlarımız uğrunda axır nəfəsinə kimi döyüşən bir dəstə qırılsın, onun bayrağına bir cavab verilməsə, bütün Azərbaycan o bayrağı gördü avtomatların üstündə, bütün amonçular zidanələr üstündə ağ bayraq maykalarını qaldırdılar. Hamısı öldürüldü, tutuldu. Heydarızın budur. Heydarızın yani biz bunları koymuşuq, biz millet her şeyi unuturuq. Bunları koymuşuq bir qırağa, durmuşuq, fərəsini zaşkedirək yoksa. Bize ne fərq var? Biz istəyir, fərəsini zaşkedirək, bize ne verəcəklər? İzrail zaşkedirək, bize ne verəcəklər? Tələsliyin, biz öz milletimizi özümüz zaşkedirək bilmədik. Bu mövzunun aslında baksanız, axırı gəlib çatacaq orada. Biraz izleyin, səbirli olun, görəcəksiniz. Biz öz milletimizi zaşat edə bilmədik. Mən yandıran budur. Mən prosto bunu bildirmək istəyirəm ki, bu barədə bir danışırma deyilənmir ilə. İndi ola bilər yardan sıxı. Biz əvvəllər yox, Elşan bəy, yox. Biz əvvəllər danışmışıq bu barədə. Rəhmətlik, Rövşan. Bilirəm, qabaq danışıldı, o vaxtlar danışıldı. Amma həmişə danışmalıyıq, yaddan çıxartmamalıyıq və geç tez o cinayəti törədənlər də məsuliyyətə cəlb olunacaqlar, narahat olmayın. Bu belə qalmamaq. Bizim tariximizin ən qaranlıq səhifələrindən biri də məhz o 94-cü il hadisələrdir. 95-ci il hadisələrdir. Onu bildirməyə özümə post bildim ki, belə bir oğul, qəhrəman oğul. Allah rəhmət eləsin. Öz gözümüzün qabağında ölən oğul, öz millətimiz, öz qanımız, canımız bir ürəyimizin bir parçası da. Bundan İndi her şey unutuldu. Unutulmuyor. Yok. Düşmüş Palestin, İsrail. Ne var? Yok yok. Palestin, İsrail vacipti. Palestin, İsrail vacip bu mövzu hiç. Ama o mövzu unutulmamalıdır. Ve siz danışırsınızsa bu demek ki unutmamışız. Teşekkürler. Bu arada danışan yoktu başında. Danışarım, danışarım. Narahat olmuyor. Ne vakit değilsin ben şerat yaradım. Çıkın danışın. Problem değil. Sağ olun, var olun. Kardeş çok doğru deyir. Aslında baksanız, ben bu mövzunu bu yolda bu materiale təqdim edildiğinden sonra getir başka suallarım olacak. Elə bu da həmin sualların içerisindədir. Əzizim vətənlər, bu Elçin Alıoğlu Yahudilərin özlərinin, Yahudi demeyek, İsrail'in terrorist dövlətinin özünün bacarmadığı, özünün belə ağına gəlməyən bir şey tabu ola müdafiə edir. Terroru müdafiə edir. Baxın, Hamas'la, Hamas'ın terror hərəkətiyle İsrail'in terror hərəkətində fərq yoxdur. Elçin Alıoğlu terrorçuları özlərindən daha çox belə qeyri-adi kəşflə nə müdafiə edir ki, sən demə belə bir üsul eləyirlər, nə bilim, bomba atırlar, içi boş bomba, nə bilim, dəmir parçası atırlar, bilmirəm o necə şeydir o. Amma biləsiniz ki, işin Rəm müharibəsində xəbərdarlıq eləmək üçün vərəqə yayırdılar. Megafon var ya, o səs gücləndirici. Ondan danışırdılar. Ya tankı, nə bilim, texnikaların üstündə belə qoyur da yekə bir səs gücləndirici. Qışqa-şıqqa gedirdilər. Sonra texnika inkişaf elədikcə, indi Rəsulun bəy dediyi kimi, telefon vasitəsilə xəbərdarlıq eləyirlər. Sosial şəbəkələr vasitəsilə xəbərdarlıq eləyirlər. Rəsmi qəzetlərdə, televizorlarda, verilişlərdə xəbərdarlıq edirlər ki, filan yedə belə olacaq, o eşitlisdən tədbir görür. Amma Elçin Alıoğlunun dediyi kimi göydən dəmir atmaq kimi belə bir üsul elmə məlum deyil. Sual. Elçin Alıoğlu bunu niyə danışsın? Özdə müsavatda danışsın bunu. Mən buradan müraciət edirəm şəxsən Rauf Arifoğluna ki, mütləq çağırsın Elçin Alıoğlunu, bu məsələyə aydına gətsin. Suallar versin ona ki, sen bunu haradan bilirsin? Niye? Çünkü Müsavat TV'nin dostlar, minlerle, yüz minlerle tamaşatçısı var. Ona inanan Azerbaycanlılar var. En az o adamlara hürmet olarak Arif Rafoğlu bunu eləməlidir. İmkan vermemelidir ki, Müsavat TV'den yalan informasiya yayasın, xalqı dolasınlar, yayla salsınlar. Böyle bir şey olubsa mütləq tamaşatçıdan, Azerbaycan xalqından üz istemek lazımdır. Biz buna imkan verməməliyik. Sevinç xanım aparıcıdır, baxır, qadındır, abrında qısırıb, istəmir qonağını bir şeydə ki, sən tərbiyən olsan, nə danışırsan sən? Nə nəql danışırsan? Boş bomba nədir, dəmir parçası nədir? Orada terrorçu varsa,
İsrail dövlət terörsünü öldürmək istəyir, onu xəbədəlik nə eləyəcək? Mən gəlirəm, sən bombalamalı çıxat oradan. Tədə şeydir bu da. Yox, ayırda terörsü yoxdursa. Onda sən mülkü adamı niyə vurmalısan? Mülkü obyekti niyə vurmalısan? Bu başqa bir məntiqi nəsə yoxdur. Amma əslən vətənlər, bu Elçin Alıoğlu deyilən adam, bilmirəm bu kimdir, bu nə vaxtın siyasi ekspert kimi fəaliyyət göstərir. Bu da təzə peydə olubdur. Bunlar hardan əmələ başa düşmədim mən. Bu adam görün daha özünü necə aparır. Deməli uşaq baş kəsməklə bağlı baxın. Əməliyyatlardan. Mən kimin tərəfindəyəm? İsrailin tərəfindəyəm. Çünki İsrail haqdır. Adam elan edir ki, mən İsrailin tərəfindəyəm. Elə bil ki, müharibə başlayıbdır, dünya müharibəsi. Bundan da tələb edirsən kimin tərəfindəsən? Siz bu günə də eşitdiniz ki, biz deyək ki, biz Fələstin tərəfindəyik, Həmasın tərəfindəyik. Həmasın ümumiyyətlə tərəfində olmaq olmaz, çünki Həmas terrorçu təşkilatı. Bu beynəlxalq aləm, dövlətlər bunu terrorçu kimi tanıyıblar. Və axırıncı dəfədə 7 oktyabr törətdiyi əməl də sırf hüquqi baxımdan terror əməldir. Onu qoydu qırağa. Bu günə siz eşitmişsiniz ki, ya mən ya bizim tamaşaçı kimi də desin ki, mən Fələstin tərəfindəyəm. Biz haqqın, ədalətin tərəfində olmalıyıq. O haqq ola bilsin ki, İsrailin tərəfindədir. Ola bilsin ki, Fələstin xalqının tərəfindədir. O öldürülən körpə uşaqların, qadınların tərəfindədir. O balasını qucağına alıb, 50 santim, 60 santim təzə bələkdə olan uşağını meydinə aparan atanın tərəfindədir. Sabah. Öləcəkləri halda itkin düşməsinlər deyə, tanısınlar deyə, adlarını əllərinə, qollarına yazan məzlum Fələstinin tərəfindədir. Həm də ola bilsin ki, heç nə şübhələnmədən, əylənmək məqsədi ilə festivala getdiyinə görə o festivalda öldürülən Yahudi, İsrail və yaxud da xarici ölkə vətəndaşlarının tərəfindədir. Biz ədaləti axtarmalıyıq. Amma nədən görəsən bu adam İsrailin tərəfində olduğunu elan eləyir? Əzizən vətənlər, xalqımızın beyninə yalanı yerləşdirmək üçün bu Elçin Alıoğlu yalandan böhtən atır burada ki, sən demə, Fələstinlilər orada uşaq baş kəsiblər. Kamran 100 dedi, bu desə 40 deyir. Baxın, fikir verin, xahiş edirəm. İsrail hücuma məruz qaldı. İsraildə vətəndaşlar vəhşicəsinə qətlə edilir. Məsələn, Ber Aza və Beri Far Azada deyirlər ona. Məna dəyişmir. İbrit dilində adamın bütün sərin su və gözəl yer kimi mənasını verir. Far Azada deyir. Bir şey də mən sizə deməliyəm dostlar. Bu Elçin Alıoğlu və bu tip adamlar var da. Bunlar özlərinin belə duruşları ilə, manerları ilə, terminologiyadan istifadə eləmələri ilə özlərinin çox ciddi mütəxəssis olduğunu olması barədə bir obraz yaradırlar tamaşaçıda. Və bunu gözlə bacarırlar. Fikir verin adamın duruşuna, qolunda saati var, mənə kimi saqqalı zadıdır ki, danışır, belə təmkinlə elə, bəzən hətta aydın olur ki, bu Yahudi dilində bilir, bu Yahudi dilin mənasında bilir. Biz elə tamaşaçıda etimad yaradır özünə qarşı. Və buyurun. Kfar Aza və Beri kibuçlarında 270 dinc insan vəhşicəsinə qətli edilir. 40 uşaq qətli edilir. 40 uşağın başlarının bədənindən ayrılması haqqında məlumatlar var. 40 uşaq deyil qətlə yetirilib, 40 uşağın başının bədəndən ayrılması barədə faktlar var. Baxın. Mən bu məlumatın nə dərəcə dəqiq olduğunu bilmirəm. Hadisə yerində deyiləm. Amma... Bayaq deyirdi ki, mən hadisə yerindən bilirəm də. Bomba göydən düşəndə düzdür. İndi deyir ki, mən hadisə yerində deyiləm. Ağzım bu tərəfindən deyir ki, bunun dəqiq olduğunu bilmirəm. Sonra baxın, yönə deyir. İsrail müdafiə ordusunun mənsubları BBC-nin Yusuf'a verdikləri açıqlamada bildirilər ki, əfsuslar olsun ki, bu iddialar doğrudur. Və İsrailin baş naziri də yandırılmış körpələrin fotolarını yaydı. Və dərhal anti-İsrail, antisemit qüvvələr deyirlər, bu süni intellektin nəticəsidir, bu feykdir, feyk zat deyil. Həqiqətdir, feyk zat deyil. İşləyirsiniz dostlar, deyir, feyk zad, deyir, həqiqətdir. Əvvəl deyir ki, mən bilmirəm nə dərəcə dəqiqdir. Sonra nə inir? İnformasiyanın təqdim olma qaydasına baxın, ha. Bir yalan, deyir ki, İsrail hərbçiləri bunu təsdiqləyiblər. İki, İsrailin baş naziri bunu təsdiqləyibdir. Yalanı yalan dağıdır, döşür adam. Siz Ərəstunu işləyirsinizdəndir. Ərəstunu hoş nə dedi? Dedi ki, bu məlumatı bir
İngiliz jurnalisti yaydı. 4 saat müddətində bütün dünya bunu yaydı. Bunu Biden dilə gətirdi. 3 saatdan sonra təksib elədi. Ağ ev. Eləcə də dostlar, bəyə işitirsiniz, Ərastu Məhdi dedi. Mən Musa Dünən sıralı gün demişdim. Türkiyə jurnalistlərindən birinin tələbi ilə, soruqsu ilə İsrailin Müdafiə Nazirliyi bu faktı təksib elədi. Elçin Aloğlu Azərbaycan xalqına, müsavatın hörməti damaşasılarına yalanı sırıyır, yalan danışır, böhtan atır Fələstin xalqına. Bu da İslam dininə böhtan atmaqdır. Niyə? Çünki mənim dinim uşağa, qadına, silahsız adama, ibadət eylənə silah qaldırmağı qadağan eləyib. Bu adam isə Elçin Aloğlu bütün dünyaya. Yaxşı bunu İngilizcə danışmır, İspanca danışmır, nə bilim, Çin dili danışmır, yaxşı özümüzü danışırıq. Bunu yalanlandırıq, elə Azərbaycanına bura düşür. Bu adam Azərbaycan xalqına yalan danışır, İslam'a böhtan atır. Ki biz 40 adamın deyib başını kəsiblər, bədəndən ayrıblar. Həm də ən dəhşətlisi nə də? Bu faktı ikinci bir, başqa iki yalanla təsdiqləməyə çalışır. Bir, Müdafiə Naziri güya təsdiqləyib ki, İsrailin baş naziri bunu təsdiqləyib. Eşitdi də Ərəfin Uruşlu nə dedi? Ərəfin Uruşlu Amerikada siyasətin mərkəzində qaynayan bir adamdır və özü də bu işlərin izləyir, onun işin gücü bu məlumatları izləməkdir. Peşəkar yəni, peşəkar zəsində bu işlə məşğul olur. Təksib olunur bu şeylər. Və bunu kim təksib eləyib? Müdafiə Nazirliyi İsrailin. Bu adam isə deyir ki, Elçin Aloğlu. Yox, bunu onlar təsdiqləyiblər. Harada təsdiqləyib? Bunu təqdim eləyib. Mən burada xahiş edirəm. Rauf Arifoğlundan, Sevinç Telmanqızdan xahiş edirəm. Çağırsınlar Elçin Aloğlu, desinlər Elçin Aloğlu. Gəti qoy ortalığa görür. Müdafiə Nazirliyi harada təsdiq eləyir? Harada deyibdir ki, bizim ölkəmizdə 40 adam uşağın başını bədəndən ayırıblar. İzleyin sonra görün adam aynı 13 oktyabrda diye bu sözü. Dikkat. Ve son olarak onu... 13 oktyabrdan cəmisi 10 gün keçir. Yine meydanda həmin adamdır. Bu dəfə kardeş belə hakir əhli bir kostüm giyibdi. Sakkalı yerindədir ama deyirsən yavaş yavaş özdən gəldi. Bak. Demek istəyirəm. Sosial şəbəkələrdə gedən ideoloji müharibədə İsrail Hamas'a uduzdu. Bu fakt. İsrail dövlət qurumları o qədər aciz və bivec davrandılar ki, müharibənin ilk günlərində İsrail vətəndaşlarının əksəriyyəti məlumatı Telegram kanallarından almağa məcbur oldu. Ha, burada mən mütləq bir fikir bildirməliyəm dostlar. Siz bu adamın bu dediyi sözdə var, İsrail dövlətinin ünvanı işlətdi irad var ha. Bu nədən xəbər verir? Sizcə bu hansı hiss və duyğularını ifadə edir? Bak bu sözü deyir belə. Belə bir ki, peşmançılıq çəkir. Narahatdır ki, niyə İsrail bunu eləyə bilməyib bunu? Bir baxın. Digər fikir verimizdə bunu dediklərinə çox maraqlıdır. Qurumları o qədər aciz və bivec davrandılar ki, müharibənin ilk günlərində İsrail vətəndaşlarının əksəriyyəti məlumatı Telegram kanallarından almağa biz adətən belə şeylər danışanda öz dövlətimiz haqqında danışırıq. İraq bildiririk ki, görün nə qədər bivec davrandılar ki, ermənilər falan şey belə elədilər. Düzdür mü? Bu ifadə var ha. Bu adam təəssüf hissi bildirir. İsrailin güya qabiliyyətsizliyindən. Soruşuram. Elçin Aloğlu, sən tərtərdə sənin əskər və zabitin lom soxulanda, elektrik verib sonsuzlaşdırılanda, heç belə bir təəssüf hissi keçirdinmi ki, Azərbaycan hakimiyyəti yerində olmadı deyə ordumuza bu qədər müsibətlər baş verdi. Və qardaşımızın İrkutsk'da verdiği suala görə sən bir təəssüf hissi ifadə elədinmi ki, al bayraq qaldırmağına baxmayaraq vətən uğrunda döyüşən qəhrəman bir övladımızı Rövşən Cavadov və onun tərəfdarlarını orada məhv elədik. Bir kəmədə. Varsa buyurun qonutalığa, mən sizə üzr istəyəcəm. Əsəl vətənlər, siz bu adamların, bu Kamran Əsəlinin, Babu Elçin Aloğlunun, bütün Azərbaycan xalqı tərtərdə artıq nə baş verdiyini biləndən sonra. Sonradan yox, dövlət danışandan sonra yox. 2021-ci ilin mart, aprel, may, iyun, ta cinayətçi qaldırılana qədər. Bir kəlmə olsun bu adamın danışını eşitmişsiniz yoxsa yox? Çox maraqlıdır. Nədən bu adam belə İsrailin dövlət olaraq səhvlərinə yansın? Hə? Niyə? Bu nə yanır?
Başa düşmedim. Kimdi bu adam? Baba Yesin Ağaroğlu kimdi bu? Siyasi ekspert olan siyasi. Bu neden siyasi ekspertti? Yalan danışır, böhtan atır. Devlete böhtan atır, dine böhtan atır, İslam'a böhtan atır. Bakın ve sonra 10 günden sonra gününe danışır. Məcbur oldu. Dövlət qurumları məlumat vermirdilər, gizlədirdilər. Durub mənə yalan danışmaqdan ki, 40 uşağın başı kəsilib. Bəli, bəli. Eşidirsiniz siz. Bunu belə danışmaq üçün, özünü belə aparmaq üçün qabiliyyət sahib olmalısan. 10 gün zəmi fərq var ha. 10 gün qabaq deyirdi ki, 40 uşağın başı bədəndən ayrılıb. Və bu fəş deyil, bu dəqiq faktdır. Bu deyir də bu adam. İndi bunun danışına baxın siz. Bunun necə qabiliyyət insandır. Durub mənə yalan danışmaqdan ki, 40 uşağın başı kəsilib. Bəli, bəli, bəli. Bu, mən birinci gündən deyirəm ki, bu yalan. Xeyir gətirər, amma ikinci gün artıq o sənin qarşı işləyəcək. Deyəcəklə göstəriş deyəcək. Deyəcəklə göstəriş deyir, fake zat deyir. Həqiqət. Deyəcəklə göstəriş deyir, fake zat deyir. Həqiqət. Eşidirsiniz dostlar, fake zat deyil, həqiqətdir. Fake deyil, həqiqətdir. Mən sizə bu adamı başqa bir yerdən də tanış eləyəcəyim dostlar. Bu adam yadıza gəlir də bu Gədəbəydə hadisə baş verəndə Gədəbəylə bağlı çıxıb belə danışırdı ki, orada zəhər yoxdur. Baxın. Bizim müxalifətin kök atmış, mamur və şibyə basmış qarilərindən biri hər səhər yuxuda durub. Yuxuda... Siyasi ekspert də bunu belə gözəl ifadələrlə müxalifət haqqında danışması onun çox yüksək səviyyəli siyasi ekspert olmağının əlamətidir. İfadəyə fikir verin dostlar. Kök atmış, mamur və şibyə basmış qarilərindən biri hər səhər yuxuda durub, yuxudan duran, güzgüdə özünə baxıb, mən nə qədər böyük bir adamam deyən şəxs, mən demirəm adımı, lazım deyil, qoy könlü xoş olsun. O dünənləri Facebook profilində yazıb ki, mən demişdim bir ay bundan qabaq ki, Söyüdlüdə aksiya olacaq, orada kalium, siyanid var sularda və s. və s. Əzizim, Söyüdlüdə birincisi bir göl var, iki göl yoxdur. İkincisi də o göldə kalium siyanidin olduğunu sən necə müəyyənləşdirdin? Kalium siyanid, ruslar buna cyanistik kali deyilir. Ən zəhərli bir kimyəvi maddədir. Onun yanından keçmək olur. Eşidir dostlar, bu adam hazırdır. Bu adam hazırdır. Hər üzdə danışmağa hazırdır. O vaxtda Gədəbəy cəmaatda böhtən atırdı ki, əş orada elə bir şey yoxdur. Yalan danışırlar. 10 gün müddətində ərzində bir-birinə daban-dabana zil yalan danışan bu adam hələ də Azərbaycan xalqı da üzr istəməyib. Və mən Sevinç xanımı qıramıram. Sevinç xanım deyilmi, qadındır. Özə çox belə nazik rəhli qadındır, bizim qızlarımızdandır. Adam utanır efirdə. Bu adamın üzrünə deyək ki, yeşək istəm, abrın həyən olsun. O cümlünə qabaq sən mənim efirimdən Azərbaycan xalqına yalan sıramırdın mı ki, 40 uşağın başına ayırıblar. İndi deyirsən ki, yox, edir eləməyiblər. Mən ne bu şey yalan danışırdım. Üzr istədi mi? Bu adam, elçin deyilən bu adam, dostlar, üzr istədi mi? İndi sual verirəm mən sizə. Sizdə belə adamları, belə adamları bundan sonra öz efirinə buraxan televizyalar, belə yalan böhtən danışan adama, hörmət edilən adamlar, özləri kim olacaqlar? Belə adamları efirə dəvət edib, xatır hörmətlə, siyasi ekspert kimi sırayım, mənim xalqımı aldadanlar, ictimaiyyət saçdıranlar, orientini səhv salıdıranlar, onlar özləri kimdir? Mən burada Rauf Arifoğlu'ndan xaiş və tələb edirəm bir Azərbaycan vətəndaşımı. Zəhmətsək, kanalından yaydırdığım bu yalanlara görə çağır adamları üzr istəyir. Olmaz belə. Belə olmaz, kişilər. Kimlə ağzını yadı danışdı eləsin, olmaz bu. Dövlət işləmir, xüsusi orqanlar işləmir. Neynə indi? İctimai qınaq təşkil olunmalıdır.